Oğuz rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi profilaktik tədbir zamanı aktiv koronavirus xəstəsi ictimai yerdə aşkarlandı. Başdaşağıl kənd sakini Əfqan Rəsulovun COVID-19 testinin nəticəsi pozitiv olduğu üçün o ev şəraitində müalicəyə cəlb edilib. Buna baxmayaraq həmin şəxs polis əməkdaşları tərəfindən kənd ərazisində gəzərkən aşkarlanıb. Onunla izah edici söhbətlər aparılıb, tibbi prosedurlar da gözlənilməklə yaşadığı ünvanə geri qaytarılıb və bu barədə müvafiq səhiyyə qurumları məlumatlandırılıb. Əfqan onda sülh və barəsində polis şöbəsində araşdırma aparılır.